Şu bizneste Chanel lakabı ile tanınan stilist Anar bugün dünyasını değişip. Bu barədə Lint Az'a imic ustasının yakınları məlumat verib. Bildirilib ki, stilist uzun süren xərçəng xəstəliyindən yaşadığı mənzildə dünyasını değişib. 2 gün idi ki, xəstəxanadan evə buraxılmışdı. Bizə bu barədə danışmaq çox ağırdır. Anarı itirdik. Allah o dünyasını versin. Qeyd edək ki, Anar bugünə qədər şou biznesdə Nasbəri Dostəliyeva, Nisə Qasımova, Damla, Günay İbrahimli, Pərvin Abiyeva, Lalə Məmmədova, Elza Seyidcan kimi tanınmış simalarla işbirliği olub. Chanel Anar kimi tanınan məşhur stilist Anar Məmmədov dünyasını dəyişib. Big Az Axşam Az'a istinadən xəbər verir ki, bu barədə stilistin həmkarları sosial şəbəkədə məlumat veriblər. Stilistin ölüm səbəbi açıqlanmayıb. Allah rəhmət eləsin.